Ya نفس إن لم تظفري لا تجزعي Bu ehl-i sünnetin itikadıdır. İnşallah cennette de değiliz. Ama sahabeler hakkında bile demirik. Çünkü onların hakkında nasıl var? Baş belə demirik, inşallah Həbibəkr cənnətlidir inşallah, yox. Cənnətlidir. Niyə? Çünki Allah vəd verir. Ona görə. Və həmçinin günahkarlar da günahkarlar, inkifirlər yox, günahkarlar da cəhənnəmə düşəcək demirik. Ümid edərik ki, Allah onları bağışlayar. Məsələn, bu vahtı günah üzərində öləb, bu içki içirdi məsələ, içkisizə görə bu cəhənnəmə düşəcək. Xeyr. İnşallah ki, Allah onu bağışlayacaq. Və nə xəfə alə al-musii muznib və günahkarın halından qorxarıq və nər cu lehü rəhmətəl rəhmətullah və lakin Allahdan nə diləyirsinizsə Allahın rəhmətini və man laqiya Allahu bi dhanbin yecbu lehü bin nar ta'iban ghayru musir alayhi fa inna Allah yatubu alayh əgər günahkar tövbə edərək Allahın üzürünə gedərsə Allah onu bağışlayar və yəqbalu təvbətühü an ibadeti çünki Allah tövbələri qullarından qəbul edir. Allah azza və cəla buyurur ki: Ya ibadiyen allazina asrafu ala anfusihim, ey nəfslərinə zulm edən qullarım, la taqnatu min rahmatillah. Allahın rəhmətindən ümidinizi kəsməyin. İnna Allaha yaghfuru zunuba cəmiən. Allah bütün günahları bağışlayandır. Evet, Başqa qüdsi hədisdə Allah azza və cəla nə deyir? Buyurur ki: Ya ibnu adam, Ey adam oğlu, kullukum tuxti'un bil leyli ve nehar. Hər biliniz gecə və gündüz günahlarda davamlı olursunuz. Vu ana aghfiru zunuba cəmi'an. Mən isə sizin günahlarınızı bağışlayıram. Fəstəghfiruni. Əleyse məndən bağışlama diləyin? Əs aghfir lakum. Mən sizə deyir bağışlayım. Ona görə kim günahlardan tövbə edərək ölərsə, Allah onu bağışlayacaq. Amma kim tövbə etmədən ölərsə, bu böyük günahdır diye ki inşallah Allah azzəbəhu Allah istisnasız azab eder inşallah lə yəəzəb e, istəsə baş şey eləmaz sonra şeyh buruci kəməzə caə fil xəbər an rasulullah sizlər mən ləqiyəhu musirran qeyrə təəb min zunubəlləti qad istəcəb biha aləquba fəəmrəhu iləllah fəəmrəhu iləllah kim də yenə buna qayıdır ki əgər tövbə etmədə nölərsə onun inşallah artıq Allaha qayıdmışdır İnşallah əzzebehu, istisalahunu əzaf edər. Və inşə gəfərə lehu. Və istisora nə demir? Gəfərə, yəni bağışla. Və men laqiyahu və huve kafir. Yəni kim Allahla qarşılaşdığı halda kafir olduq halda qarşılaşarsa, yəni kafir olduğu halda Allahla qarşılaşarsa, nə deyir? Əzzebehu və lem yəğfir lehu. Allah onu bağışlamaz, ona məğfirət etməz. Niyə? Çünki Allahın vədi var burada. Yəni belə şey demək olmaz. Şirk qoşan insan oldu məsələ. Bax bu alda olsa, harda bilirsən ki Allah onu bağışlamayacaq. Bilir şirk kəməli olsun. Belə demək olmaz. Çünki Allah şirki əsla bağışlamayacağına vəd verir. Elə deyilmi? Necə deyil bəzi rafizlər və ya xusufilərdən bir də təhlinə var. Deyək ki, dirsiz o kafir, bu kafir. Yəni Allahın əlində deyilmişsə şialər bağışlanar. Necə istəyər bağışlanar? Allah ağzı ilə şirk qoşan mən bağışlamayacağamdır. Yəni vəd verir barda. إن الله لا يغفر أن يشرك به الله شرك شمر يصلح في